Qeyd edək ki, Almaniya rəsmilərinin Türkiyənin ünvanına səsləndirdikləri son açıqlamaları Ankaranın sərt reaksiyonuna səbəb olub. Rəsmi Berlin nəinki PKK terrorçuları və FETÖ tərəfdarlarının Türkiyə əleyhinə fəaliyyətinə əhəmiyyət vermir. Hətta terrorçuluqda şübhəli bilinərək saxlanılan və həbs edilən şəxslərin azad olunması ilə bağlı yol verilməz tələblər irəli sürürlər deyə Xarici İşlər Nazirliyinin məlumatında bildirilir. Türkiyə Xarici İşlər Nazirliyi Berlinin terrorçuluqla mübarizə və milli əmniyyətin təmin edilməsi məsələsində Ankaranın maraqlarını nəzərə alacağına ümidvar olduğunu qeyd edib.